Bir de sual ben vereyim. İnşallah yani yanımızda zahir insanlar çok olurlar. Yani onlar gözden suyu arkadaşlardan gözden bir mesele görür, din bu arada sen mesela değil. Yani ne değil? Mesela bu işi falan şey falan çeşitler kardeşler düzgün bilen yeri. Mesela ben diğerler şey falan falan çeşit kardeşim şalvarı ne? Diğerler deyirsen ki Peygamberimiz Muhammed sallallahu aleyhi ve sellem böyle buyurdu. İlki sen görmüşsen o bilenci. Diyelim ki ben sen başa sala bilmem de. Bile o. Bu cür buyurdu. O ne hadisden başa düşür, ne Kur'an-ı Kerim'de ayetten başa düşür. Onlarla, yani ümumiyyətlə, cahillərlə danışmağın üslubu var qardaşlar. Topadılarsa danışma. Söz demə onlara. Lağ eləyəcəklər, istezə eləyəcəklər. Ola bilsin kimsə qabul eləmək istəyir. Kiminsə lağından, kiminsə gözündən, belə eləməsindən ki, gəbdən bunu pirkol eləyək. Ondan o birisi də qabul eləməyəcək. Onun üçün sən onları tək-tək götür. Deyən ki, qardaş, axşam evə gələrsən, biz çay-çay söhbət eləyərik. Və ya görsən, sən başa düşə bilməyəcəksən. Deyək ki, axşam qonağım ol. Bir sən sana var çay içək. Zəng edirsən, dosta zəng. Qardaşa zəng edirsən ki, əxi, bir nəfər bəlkə söhbət eləyək ona. Çünki yolumuz dəvət yoldur, qardaşlar. Yolumuz dəvət yoldur. Ola bilsin, səndən qabul eləməyəcək, qardaşdan qabul eləyəcək. Ola bilsin, sən bilirsən, çatdıra bilmirsən. Aydındır? Ola bilsin, sən bilirsən, çatdıra bilmirsən. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, ola bilsin ki, hədisi danışan hədisin mənasını bilməz. Danışılan ondan daha gözəl başa düşər. Məsəl üçün, mən hədisi deyirəm, amma elə də dərk eləməmişəm. O mənə qulaq asan, o hədisi bilmir. Mən ona danışıram, o məndən daha düzgün başa düşür. Aydındır mı? Ola bilsin ki, sən çox bilirsən, amma başa sala bilmirsən. Müsallat çəkə bilmirsən, gözəl üslublar gətirə bilmirsən. Təklidə dəvətlə, bir iskan çayı. Nədən ki, meclisin həyətində gəl, oturaq orada, sənin sualı ola bilər, deyirəm, mən yaxşı bilmirəm. Gəl, qardaş, bir dənə sualları cavablandırsın. O aura ki, tutdu onu Allahın izinlə. Ki, yəni, qardaşların arasında oturma, onlarla söhbətləmə. Şirinliyi datdısa, ikinci dəvə gələcək. Üçüncü dəvə gələcək. Dördüncü dəvə. Və eləcə sən ondan əl çəkməyəcək. Bir dəfə sual verdisə, qardaş, ikinci dəvə sən yaxınlaş. Üçüncü dəvə sən. Deyirəm, mən ola bilər, sənə yaxşı başlamıram. Gənə bu kitabı burada yaxşı yazılıb. O kitabı ver. Ola bilsin, o namaz qılmadı. Amma kitab evində olacaq, qardaşlar. Heç vaxt belə şey eləməsə, sən namazı bilirsən, evdə hamı namaz qılır. Namazı belə qılaq kitabı sənin evində nəyə lazımdır? Ver başqasına, namaz qılmayana ver. Niyə saxlamısan evdə? Tutmaqdasan ondan, turşu qoyarsan. Ver başqasına, sən onsuz namazı bilirsən. Evdəkilər qılmaq istəyəndə yazarsan, problem yoxdur. Amma ver bir kəsə, qoysun evinə, evində olsun. Özü qılmasa da verdiyin. Ola bilər evində uşağı var, o götürüb oxuyacaq. O götürüb əzbərləyəcək. Ramazan gələndə əksər belə edirlər, qardaşlar. Baxır məsələn şeyə, televizora, oruç tutanlar, namaz qılanlar, namaz qılmaq istəyir. Çoxların görmüşü, Rafizi kitabları düşüb, heç namaz qılanda öyle ha. Görsən, elənçi nəsə namaz qılır. Dədə babası məsələn hamısı sünnə olur, filan olur. Görsən, filan namaz qılır. Deyirsən, niyə deyir, nə bilim, elə əlimə bir dənə kitab düşmüşdü, filan kəs vermişdi. Kitablarını veriblər cəmaatın evindən. Həddən mən də deyir, belə başladım, deyir, getdim. Sən indi onu başa sala bilmərsən ki, bu düzdür, bu düzdür. Aydındır? Onun üçün əlavə artıq kitab varsa evdə sənə lazım deyilsə o kitab, yəni Allah üçün verilib, Allah üçün çıxarılıb, Allah üçün yazılıb. Və sən onu versən, bir nəfər onun sənin əlinlə, o kitabın səbəbi ilə İslam'a gəlsə, gör Allah Subhanahu taala onun qıldığı hər namazın, tutduğu hər orucun, filanın filanın hamısının savabından azalmadan sənə də gələcək eyni şəkildə. Sən də o qədər bir o qədər qazanacaqsan. Aşağıdır qardaş. Onun başa, yəni cəmaət içində danışma. 5 nəfərdirsə söhbətlər. Deyək ki, sonra söhbətlər. Deyin də özümüzdən danışaq. İşdirsə işimizdən danışaq. Burdan çıxarıq söhbətlər. Çünki o cəmaatın içində deyəcəyi sözün təklidə deməyəcək. Təklidə demir. Ədin orada ola bilər naləsin, o birisi buna göz vursun ki, namazlananlar əslə ola bilirlər şey. Elə bilirlər ki, biz bilmirik. Onlar elə bilirlər ki, biz bilmirik. Vallahi, and olsun Allaha. Allah Subhanahu onların bir-birinə göz vurmasından, bir-birini çimdiləməsindən Quran-ı Kərimdə bizə xəbər verir. Onlar elə bilir ki, biz bilmirik. Bizə Rəbbimiz hər şeyi bilən xəbər verib ki, onlar belə eləyirlər. Evlərinə qayıdanda deyirlər ki, biz möminləri belə elədik. Açın Quran-ı Kərimdə Mutaffifin surəsində də var və digərlərində də var. Evlərinə deyir, sevinəcək qayıdarlar ki, bir dənə molla pirko eləmişəm, bir dənə saqqallı belə edim, bir dənə balaqlaya beləsindim. O elə bilir ki, biz bilmirik onu. Allah sonunda mənə xəbər verir sənə bütün hərəkətlərin haqqında. Hətta gözü barəsində. Gör şey yoxdur, səsin çıxardan bir axı. Belə elə ki, yəni fikir ver buna. Allah ondan bizə xəbər verir. O elə bilir, bilmir. Lakin mənim onun qabağında, yəni onun qabağında yox, mənim oradakı səbrim, mən bilirəm olsun mən istəyəcəklə filan deyir. Lakin mənim ona deməyim Allah üçündür. Mənim deməyim Allah üçün. Bir dəfə yanmışam, adam gözləyirəm. 7-8 dənə taksi şoförləridir, təsəvvürlə bir yerə yığışalar. Taksi şoförü ömründə ancaq rol arxasında olub filan, heç nə görməyib cahillərdən başqa.
Bunlar gördüm ki dindar olublar. Dini məsələlər gedir. Aç şu taksi şoförü dindan danışır. Məni görüb böyrələrində başlayıb dindan danışmağa. Mən demə olsun da. Sonra dedim ki, qardaş, Allah Subhanahu bu mövzunu onlar üçün açıb özləri bilmədən belə. Sən özləri o nədir? Dəvətləmə deyilmi? Yaxınlaş. Sənə nə deyirlər desinlər, nə pirkolotlar tutsunlar, nə elinlər eləsinlər. Vallahi, yaxınlaşdım bunlara. Dedim ki, dində belə var, dində belə. Dedim ki, dini bilmək istəyirsə, mən sizə deyim də, dində nə var, nə yox. Söhbət, toyuqdan, filandan, filandan, hamısı qabul edib, birindən başqa. O da nədir? O da inatkardır. Oradan indi ona filan deyirlər, apirkolunsan, sən xodyadan oğlansan zan. Və buna misallar çəkirik. Və sonuncu misal, Allah sonuna onu rəzil edib. Heç nə cavab verə bilmir, danışa bilmir. Obislər deyir ki, abacoğlu düzdür. Həqiqətən görsən ki, obislərə həqiqi təsir edib. Dedim ki, Allah yardımım olsun. Gedim mən Allah üçün deyəcəm bunlara. Nə olur olsun. İndi buna misal çəkirəm. Deyir ki, yox, deyir, Allahın qurumu olun, Allaha inanıram. Amma bu şeytan, nə bilim nə, onda nöşərəm. Ver bunlar, əgər bizi aldatmaq üçünsən. Deyim, qardaş, Allah sənə ağıl verib. Düzdürmü? Sonuncu məsələni belə qura. Allah sənə ağıl verib. Məsəl üçün, sənin qabağına peyin də qoyurlar, çörək də qoyurlar. Hansını yiyəcəksən? Yəni, şeytanı dəlil gətirib. A, şeytan var, deyim, təzə yiyəcəksən. Deyəsən ki, şeytan Allahdır da təzə yiyin. Elə eləyir adam. Özün seçmirsən sən. Səndə ağıl var. Özün bilə-bilə eləyirsən. Bu diyanında cavab vermir. Yandaşı bilir, bu oğa da deyir alçı adam. Bu elə təzə yiyəcəkdir. O cavab vermir özü. Hə, inşallah. Amin, amin. Yaxşı axı, bizə icazə verin, biz gedək. Allah şondan bizi təzəl yiyənlərdən qorusun. İxlasla.com saytı tərəfindən təqdim olundu.